Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyevin Aleksiyevka inzibat ərazi dairəsinə daxil olan Zizik kəndində vətəndaşlarla keçirdiyi səyyar görüş qəbulda idarə, müəssisə və təşkilat rəhbərləri, ictimaiyyət nümayəndələri iştirak edib. İcra başçısı kənd əhalisini maraqlandıran məsələlər bu yaşayış məntəqəsinin mövcud sosial durumu ilə maraqlanıb, sakinlərin fərdi müraciətlərini dinləyib. Qeyd olunub ki, dövlət başçımızın tapşırığına əsasən yerlərdə vətəndaşlarla keçirilən səyyar görüş qəbullar həlli vacib olan məsələlərin müəyyənləşdirilərək icra olunmasına müsbət töhfələr verir. Bizim istəyimiz budur ki, insanlarımız gözəl yaşasın, şəraitdə yaşasın, hər bir şəraiti olsun, kommunal şəraitindən tutmuş yolu, məktəbi, hər şey yüksək səviyyədə olsun. Səyyar görüş qəbulda son dövrlər Quba rayonunda həyata keçirilən uğurlu sosial-iqtisadi layihələr, geniş vüsət alan tikinti quruculuq, yol infrastruktur işlərindən razılıqla söhbət açılıb. Əldə olunan nailiyyətləri yüksək qiymətləndirən ziziklilər, kənd yollarının təmir olunması, yeni məktəb binasının tikintisi, köhnəlmiş taxta elektrik dirəklərinin yenilənməsi, kommunal xidmət sahələrinin fəaliyyətinin daha da gücləndirilməsi, suvarma suyu təminatının yaxşılaşdırılması kimi müraciətlər də səsləndiriblər. Quba rayon icra hakimiyyəti başçısının mütəmadi olaraq yerlərdə vətəndaşlarla görüşlər keçirməsinin əhəmiyyətini vurğulayan kənd sakinləri, vətəndaşlar tərəfindən qeyd olunan məsələlərə həssaslıqla yanaşılmasını, az müddət ərzində müraciətlərin icra olunmasını yüksək qiymətləndiriblər. Azərbaycan dövlətinin müstəqilliyi bizim bütün burada danışdığımız problemlərin hamısından üstündür. Yəni, canımız bizim bayrağımıza qurbandır. Kənddə veteranlarımız var, bir xahiş eləyərdim veteranlarımızın qayğıları, problemləri diqqət mərkəzinə çəkilsin. Yəni, bugün də torpaqlarımız azad olunmayıb. Torpaqlarımızın azad olunması üçün mən hesab edirəm Aqsaqqaldan gəncinə qədər hər zaman cənab prezidentin əmrinə hazır. Zərqabada, Sayda və yaxud da Qonaqkənd ərazisindəki bu yolların abadlaşdırılması sayəsində işlər görülür. Şübhəsiz ki, biz bu mənada sizi alqışlayırıq. Səyyar görüş qəbuldan sonra vətəndaşların müraciəti əsasında Zizik kənd orta məktəb binasına baxış keçirən Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev ərazidə yeni tədris ocağının tikintisinə ehtiyac olduğunu və bu istiqamətdə hər cür lazımi tədbirin görüləcəyini bildirib.